Beynəlxalq Ədalət Məhkəməsi Ermənistan tərəfindən 16 sentyabr 2022-ci il tarixində təqdim olunan yeni halların 7 dekabr 2021-ci il tarixli qərarda göstərilən tədbirləri dəyişdirmək üçün yetərli olmadığını bəyan edərək Azərbaycana qarşı verilmiş vəsatəti rədd edib. Xarici İşlər Nazirliyindən verilən məlumata görə bu qərar hər bir saxlanılan ermənilərə məhkəmənin əvvəlki qərarına tam uyğun olaraq münasibət göstərilməsi, eləcə də saxlanılan şəxslərlə insani və ayrı-seçkilik olmadan rəftar edilməsi barədə Azərbaycanın beynəlxalq və milli öhdəliklərinə uyğundur. Bununla belə Azərbaycan Baş Prokurorluğu tərəfindən elan edildiyi kimi sosial şəbəkələrdə anonim şəkildə yayılan, Azərbaycan hərbiçilərinin qanunsuz hərəkətləri kimi iddia edilən video görüntülərlə bağlı hazırda ətraflı təhqiqat aparılır. Əvvəlki dövrdə yayılan və təsdiqini tapmış bəzi video görüntülərlə bağlı cinayət işləri açılaraq təqsirkar şəxslərin məsuliyyətə cəlb edilməsi təmin edilib. Nazirlikdən bildirilib ki, bunun əksinə Ermənistan, Azərbaycan hərbiçilərinə və mülki şəxslərə qarşı bugünədək törədilmiş çoxsaylı hərbi cinayətlərə və digər qanunsuz əməllərə görə məsuliyyətə cəlb etmək üçün heç bir addım atmayıb. Beynəlxalq ictimaiyyət bu əməllərə görə Ermənistanı məsuliyyətə cəlb etməlidir deyə açıqlamada qeyd edilir.